Trump yeni Trump dəhlizi daha doğrusu Trump dəhlizi təhlükədə. İran yazır. Rusiya artıq Zəngəzurdadır. Rusiya artıq Zəngəzurdadır. İran yazır. Hər zaman Rusiyanın İran hər zaman Rusiyanın yanında olacaq. Trump dəhlizi təhlükəyə girdi. Dünən yox, sırağa gün Rusiyanın Ermənistandakı 102 bazasından Sünikə yeridilən bir tabor hərbiçi, kəşfiyyatçı hərbiçi orada post qurub bütün Azərbaycan, Naxçıvan, Ermənistan, İran yolunun üstündə olan kəndi, o yolu tutub nəzarətə götürüb və bu gün də həmən kəndə bir korpus desant tökür. Bu xəbərləri heç kim demir ha sizə.